Diasporla İş üzrə Dövlət Komitəsində Soydaşlar və Diaspor Təşkilatları haqqında qanunvericilik bazasının təkmilləşdirilməsi məqsədilə əlaqədar qurumların nümayəndələrinin iştirakı ilə müvafiq işçi qrup yaradılıb. Xəbər zamanı Report istinadən məlumat verir ki, bu istiqamətdə xarici təcrübə öyrənilərək təkliflər hazırlanıb və nəzərdən keçirilir. Eyni zamanda aidiyyatı dövlət qurumları ilə razılaşdırılarak hazırlanan xaricdə yaşayan az təminatlı azərbaycanlılara sosial yardımın göstərilməsi qaydası layihəsi Nazirlər Kabinetinə təqdim edilib. Qeyd edək ki, ötən il xaricdə yaşayan az təminatlı azərbaycanlılara sosial yardımın göstərilməsi qaydasının formalaşdırılması üzərində işlər aparılırdı.